Evet. Kimi tuttular? Ay şey aynı. Üç nefer. Kerim Obafida. Aha, ne baş verdi? Yani gördüğünüz gibi biz sadece sakit aktığı geçirmek için gelmişiz. Biz itiraz ediyoruz ki bura bu sığınacak itler için nezarda tutulubsa, onların öldürülmesi için nezarda tutulmamıştır. Hal-hazırda vəziyyət elədir ki burada itler öldürülür. Yani bura itlerin saxlanması için nezarda tutulmuyor. Bu kadar. Benim oğlum da xüsusi qayğıya ihtiyacı olan uşağıdır. O da itiraz edir. Çünkü o heyvanlara karşı çok hassasdır. Artık böyle şeyler görende o da itiraz edir. Yani bu düzgün değil. Küçelerden itler yığılır, getirilir bura. Buradan da birbaşa, burada bilirsiniz de, zibilliğin belediyede esas bazası buradadır. Birbaşa da öldürülüp orada atılır. Bu düzgün değil. Sakinliklerin öldürülmesine son verilsin ve toplam merkezi kapılarını istimai açsın. Biz inanırız ki, eğer bu qurum öz statusuna uygun şekilde faaliyet gösterse, Bakı şəhərində yaxın perspektiv içinde sahipsizlikler problemini biz həll edə bilərik. Bu mövzuyla bağlı benim Bakı şəhər icra hakimiyyətinə rəsmi müraciətim olmuşdu. İcra hakimiyyəti başçısının mavini yaxın günlərdə mənə cavab məktubu göndərib və o cavab məktubunda qeyd edib ki, toplam mərkəzi bütün müasir texniki təchizatlarla təmin edilib və bütün yeterli işçi sayına təmin edilib. Ona görə də onlar razı olmurlar. Razı olmurlar ki, könüllü vətəndaşlar bu mərkəzə daxil olsunlar. Rədd cavabı almağımızın səbəbi budur. Yəni, hər iki tərəfə, həm bizə, həm onlara məlumdur ki, könüllü vətəndaşlar bu quruma daxil olsalar, artıq ictimai nəzarət altında orada sahibsizliklər öldürülə bilməyəcək. Və bu səbəbdən, bizə rədd cavabı verilir ki, qətiyyən insanlar oraya daxil olmasınlar. Biz tələblərimizi burada səsləndirməyə davam edirik və aidiyyət qurumları olması gərəkən kimi konstruktiv mövqe sərgiləməyə dəvət edirik. Dövləti sahibsizliklərə yönəlik zorakılıq və qətliyyəm aparatına çevrənlərə qarşı etirazımız davam edir və davam edəcək. Neçə nəfər saxlanıldı? Mən indi çatdım, görmədim. Üzr istəyirəm. Deyəsən 3 nəfər. Üç nəfər, Kamran Məmmədli, 3 nəfər saxlanıldı deyəsən. Mən mərkəzə yaxınlaşacağım. Yəni biz buradayız, burada etirazımız davam edir. Mərkəzə mən indi yaxınlaşacağım. Çox. Bir də qeyd edeyim ki, mənim oğlum danışa bilməsə də, amma onun hissləri var. Və bəli, bəli. Yəni ki, danışmayan uşaqların belə hissləri var. Bu hisslərlə oynamaq olmaz. Və mən düşünürəm ki, toplan elədiyi şeylər belə uşaqlara da pis təsir eləyir. Bütün uşaqlara da. Yəni, bunlar belə deyək, sosial şəbəkələrdə istər-istəməz kimsə görür, paylaşır. Bu vəhşiliyi görüb paylaşırlar. Bizim uşaqlar da bunları görür. Yəni, çox pis duruma düşür. Bax, belə. Söz verdiler ki, həmin qatili yenidən saxlayacaqlar, belə deyək. Hələ gözləyir. Mən mərkəzə yaxınlaşacağım. Gördüyünüz kimi cavab yoxdur yenə. Yenə bir zindan kimi, pisxana kimi buranı bağlı saxlayıblar üzümüzə. Bura 5-10 nəfər yığışan kimi qorxularından 3-4 polis maşını toplayıblar. Salam. Mən sahib şəxslərlə görüşmək istəyirəm. Maskadan istifadə edin. Gəl, mənim qardaşım, gəl keçmirəm. Gəl qardaşım. İstəmirik işgəncə, istəmirik qətliyəm, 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 istəmirik qətliyəm,
Teslim olmayacak. Mübarizemiz devam edecek. Katiyen teslim olmayacak. Bu zorakçılığı dayandırana kadar, zorakçılık aparatını dayandırana kadar devam edecek. İşkenceni istemeyin. İstemeyin işkence. İstemeyin katliam. İstemeyin işkence. Nerede? Gözlerimizin taşa farkı var mı? Sen neyse muhalif sen eylem. Hay kardeş, çekil. Hürmetli izleyiciler, hazırda 3 nəfərdən sonra daha bir nəfər həbs olundu. Xatırladaq ki, heyvan sevərlər toplan sahipsiz itlərə qayğı mərkəzinin qarşısında toplaşıb aksiya edirlər. Onlar saxlanıldı. Onlar mülkü maşında, postpatrolda apardılar. Yəni bunlar düşünürlər ki, kim gəldi toplan qarşısına tutacaqlar, biz yenə də burada durmuşuq. Bizim istəyimiz budur ki, bizi buraxsınlar. Heyvanların haqqında xəbərimiz və məlumatımız olsun. Biz başqa bunlardan heç nə istəmirik və yenə də durmuşuq burada. Burada toplan dövlət qurumudur və dövlət qurumu ictimai nəzarət açıq olmalıdır. Gördüyünüz kimi bayaqlarda Kamran dostumuz nədi gəldi, qapını döydü və yenə də heç kim açmadı. Elə bir ki, gizli nəsə burada var, yəni öz gizli əməllərini örtmək üçün ictimaiyyətə heç bir açıqlama vermək istəmirlər. Yəni, bura nədir, hərbi obyektdir, nədir beləncində, hətta hərbi obyektdə belə yəni, girə bilərsən, amma bunların nədir şeyinə heç kim girə bilmir, içəriyə girib tanış ola bilmirik ki, burada nə var. Sizcə yəni, səbəb nədir bunlar? Səbəb, yəqin ki, səbəb içəridə nədir? Yəni, gizlədirlərsə, içəridə nəsə gizlədirlərsə, deməli, nəsə bir pis bir şey var. Yəni, əgər əməlləri yaxşı olsaydı, pis əməlləri olmasaydı, itlərə qarşı nədir, pis davranmasaydılar, açıq şəkildə, rahat şəkildə bizə ictimaiyyətə icazə verərdilər, gələrdik, tanış olardıq. Amma belə görünür ki, nədir, ictimaiyyətin şübhəsi özünü doğruldur. Yəni, belə. Etirazlarımız nə vaxta kimi davam eləyəcək? Etirazlarımız, belə deyim də, toplan sahibsiz itlər qayğı mərkəzi bizə açıqlama verənə kimi, həqiqətən də sübut edənə kimi ki, burada heyvanlar öldürülmür. Heyvanların öldürülmədiyini bizə sübut etməlidirlər. Bu neçə minə yaxın bu mərkəzə itlər gətirilib və onların aqibəti haqqında heç bir açıqlama verilməyib. Haradadır bu itlər, nə olub bu itlərə heç bir açıqlama verilmir. Elmir Abbasov, Nida Vətəndaş Hərəkatı. Ən sonuncuda bəlkə nəsə inzibati cərimə oldu, o itlə bağlı, pişiklə bağlı, ayağı kəsilən pişiklə. Digər hallarda mən eşitməmişəm ki, polis tədbir görsün. Bir heyvansever olaraq ümumiyyətlə bunun inzibati cəza kimi mən düşünürəm ki, xeyr, qanı eləmir. Bilməyərəkdən olsa deyərəm, hə, amma bilərəkdən biri heyvanın ayağını kəsirsə, nə bilim, tüfənglə, güllə... Zorakçılığa görə dedim, onsuz da dostlarım saxlanılıb, onsuz gedəcəkdim bölməyə, deyirlər gedmək istəyirsən, biz aparırıq, mən dedim gedəyim də, burada nə var ki? Yansırsız maşını? Arxıya. İhtiyacı yok.
olurdu buna. Yani sakit hamı durup hiç etirazını da eləmirdi. Yani etirazımızı eləyə bilərik, etiraz içinde gelmişik. Yani sadece bir şüarla ki biz bu itlerin öldürülməsinə etiraz eləyirik. Bu şüara görə elbette ki aparmaq olmazdı insanları. Geçenci defa gelmiş, geçenci defa gelmiş, bir defa nedir, masada mı verir, bir defa nedir, geçenci defa gelmiş, özü işte bir mesuliyet hissedir. Yani gördünüz de, yine geldik, yine döndük, yine de nedir, kapımızda bağlıdır. Bu elin yani sübutudur ki, burada nedir, itlerin başına mincir oynatılır, yani onlar öldürülür. Səbəb nedir ki öldürülür? Səbəb odur ki, istəyirlər ki, şəhərləri göyə dağ və tırnaq arası təmiz olsun, yəni təmiz görsənsin. Ha, itlər nədir, bunların şəhərini nədir, körruyurmuş. Yəni. Səbəb budur, bak, açıqlama çıxsınlar, versinlər ki, buradayıq, hamımız buradayıq, nədir? Ya açıqlama versinlər. Vermirlərsə, demək ki, burada nəsə var. Bir də ki, olar mənim? Buyur, buyur. Bir də ki, toplamın son vaxtlar bu mənzil kommunal təsərrüfat istehsalat birliyinə aid olması mənə şübhəli gəlir ki, niyə görə mənzil kommunal təsərrüfat birlikləri təmizlik işləri ilə məşğul olurlar da. Yəni onların bu işə nə aidiyyatı var? Belə çıxır ki, itlər zibildir və onlardan belə deyə də zibil kimi baxırlar da. Əgər mənzil kommunal ceklər baxır itlərə, bu düzgündür ki, məncə düzgün deyil. Şey verdim. Hörmətli kanalın izləyiciləri, hazırda biz toplantı sahibsizlərə qayğı mərkəzinin qarşısındayıq. Burada heyvansevərlər aksiya keçirdi və aksiyanın başlanmasına daha doğrusu biraz qalmış. Belə aksiya iştirakçıları taksidən düşən kimi onları polislər polis maşınına mindirərək ərazidən uzaqlaşdırdılar. Hazırda burada 3 nəfər aksiya iştirakçısı qalıb və saxlanılanlar 12-ci polis bölməsinə aparıldığı bildirilir. Biz indi 12-ci polis bölməsinə gedəcəyik. Görək toplan qayğı mərkəzinin qarşısında saxlanılmış aktivistlər hara aparıldı və onlara hansı cəza veriləcək. Biz izlədiyinizə görə hər birinizə təşəkkür edirik. İzləməyə davam edin. Ən son məlumatları Kanal 13 internet televiziyasından ala bilərsiniz. Videonu bəyənib və paylaşmağı unutmayın.